Bugün saatlarla çıxaclarda qalmalı oluruq. Amma velosiped yollarının yaradılması, velosipedçilər üçün təhlükəsiz şəraitin yaradılması baş vermir. Neçə illərdir danışılır, amma konkret addımlar zəifdir. Velosipedi təhlükəsiz şəkildə ancaq bulvarda sürmək olar. Xeyli insanlar velosipedçilərin onlara təhlükə yaratdığından şikayətlənir. Bəs yaxşı, velosipedçi nə eləsin? Onu kim qorusun? Heç bu qanun da onları qorumur. Əksinə, onlara xeyli məhdudiyyətlər yaradır. Bütün dünya kimi biz də velosipedçilərə daha yaxşı şərait yaratmalıyıq ki, elə məmurlar özləri maşından düşüb, velosipedə minib xalqın içində olsunlar. Normal və təhlükəsiz velosiped yolu olsun, elə birinci mən özüm velosipedlə parlamentə gələcəm.